Çirkin sözün yaxın mənalı sözü hansıdır? Çirkin sözünə yaxın mənalı söz. Çirkin. Aha, çirkin. Eybəcər. Bəli, çirkinə başqa eybəcər deyə bilərəm. Eybəcər. Bəli. Dayan, dur. Bəli, dayan, dur. Otur. Otur sözünün yaxın mənası. Bəli, Aylin. İsti qaynar. Bəli, isti qaynar. İstiyə başqa sözlə demək olar. Başqa da bir sinonimi var, yəni yaxın mənası var. İstiyə mülayim də deyə bilərik. Susmaqla danışmaq necədir bəs? Sizcə yaxın mənalıdır, yoxsa əks mənalıdır? Əks. Bir-birinin əksidir. Bəli. Gəlin onun tərkib hissələrini sayaq. 3 və neçə? Onun tərkibi 3 və neçədir? 3, 7. Bəli, 3 və 7. 2, 8. Bəli, 2 və 8. 4, 6. Bəli. 5, 5. 5, 5. Sonra? 1 və neçədir? 1 və 9-dur. 8-in tərkibini Aylinlə sayaq bir yerdə. 8-i hansı ədədlərin cəmindən ala bilərik, Aylin? 8-in tərkibi hansı ədədlərdir? 1, 1 və 7. Aha. 2 və neçə? 2 ilə. Aha. 2 və hansı ədəd? 6. Afərin. 5 ilə hansı ədədlən 8 ala bilərik? 5 ilə hansı ədədin cəmindən? 3. Afərin sənə, süpersən. 4 ilə hansı ədədin cəmindən 8 ala bilərəm? 4. 4, bəli, aferin. Yaxşı. Deyə bilərsiniz, toplama əməlinin komponentləri hansılardır? Aylin desin. Aylin, toplama əməlinin komponentləri. Toplanacağım. Yaxşı. Məçhul toplananı tapanda neynəmək lazımdır? Məçhul toplananı. Məlum, toplanan çıxmalıyım. Bəli, cəmlən. Aylin, təkə eləyək. Cəmlə. Cəmlə, məlum olan toplanı çıxırıq. Çıxırıq. Mirmek de deyə bilərsən, məçhul deyəndə nə başa düşürük? Məçhul nədir ki, ümumiyyətlə? Məçhul nədir? Məçhul deyəndə nədir? Bilməyən. Bəli, bilinməyəndir. Yəni, biz onu bilmirik. Bilmədiyimizi tapmaq üçün də müəyyən işlər görürük. Mirmek de deyə bilərsən, masanın üzərində 5 qələm, 4 ədəddə karandaş var. Masanın üzərində cəmi neçə əşya var? 9. 9 əşya var. Yaxşı. Aylin, deyə bilərsən, masanın üzərində 10 stəkan var. 4-ünü mətbəxə apardıq. Masanın üzərində neçə stəkan qaldı? Neçədir o? 6. 6. Necə tapdıq 6-nı, deyə bilərsən? Necə tapdıq 6-nı? Ondan 4-ü çıxdıq, 6 qaldı. 4. Ondan 4-ünü çıxdıq, bəli, 6 qaldı. Yaxşı. Mirmek de diqqətlə qulaq as. Bir otaqda 3 stol var, ikinci otaqda da bir o qədər stol var. İki otaqda cəmi neçə stol var? 6. 6 stol var, bəli. 6. 6 stol var, düzdür. Yaxşı. Aylin, diqqətlə qulaq as. Kitabın bir rəfində 5. İkinci rəfində də bir o qədər kitab var. İki rəfdə cəmi nə qədər kitab var? 10. 10. Aferin, süpersiz uşaqlar. Mirmehdi, gəl buradakı tək ədədləri sayaq. Sırayla. 1. Aha. 1, 3, 5, 7, 9. 7 və 9. Aylin, gəl burada cüt ədədləri sayaq. Cüt ədədlər. Ən kiçik cüt ədədimiz hansıdır? 2. 2. Sonra? 4. Aha. 6. Əla. 8. Və? 10. 10. Afərin. Yaxşı. Mirmek de deyə bilərsən, 2-dən sonra gələn cüt ədəd hansıdır? 2-dən sonra gələn cüt ədəd hansıdır? 4. 4. Afərin.